Salam, axşamınızda RTV Xəbərin saat 20 buraxılışına rayonumuz ediriş olunun təqdimatında istəyirsiniz, Ərdəcan olsunlar. Şuşada Atatürk küçəsinin lövhəsinin açılışı oldu. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva bir sıra açılış və təməl qoyma mərasimlərində iştirak etdilər. Azərbaycanın mədəniyyət baytaxtı Şuşa şəhərində Xarı Bülbül Beynəlxalq Musiqi Festivalı başladı. Tədbirin birinci günü nə ilə yadda qaldı? Rusiya Müdafiə Nazirliyi mərmiləri bizə verməyə əvəzinə ambarlarda saxlayırlar. Wagner silahlı qrupunun rəhbəri Rusiya ordusunun Baxmutda geri çəkildiyini açıqladı. İllərdir bağlanan Kəndçi xəstəxanasının aqibəti necə olacaq? Rayonlardan da gəlirdilər, Bakıdan da gəlirdilər. Çox gözəl fəaliyyət göstərirdi. Əməkdaşlarımız mövzunu araşdırdılar. Liverpool'da Avroviziya həyəcanı. Bugün mahnı müsabiqəsinin birinci yarım finalında Azərbaycan təmsilçiləri də çıxış edəcəklər. İndi isə daha ətraflı. Bugün Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Şuşada bir sıra açılışlarda və təməl qoyma mərasimlərində iştirak ediblər. Prezident İlham Əliyev Azərişıq Açıq Səhmdar Cəmiyyətinin Şuşa Elektrik Şəbəkələrinin İnnovativ Texnologiyalar Mərkəzinin açılışını edib. Dövlət başçısına mərkəz barədə ətraflı məlumat verilib. Bildirilib ki, Elektrik Şəbəkələrinin İnnovativ Texnologiyalar Mərkəzində müxtəlif gücdə transformatorlar, 35 kilovoltluq yeni yarım stansiya inşa olunub. Müasir standartlara uyğun elektrik avadanlıqları, elektron tipli rele mühafizəsi, avtomatika sistemləri və 0,4 kilovolt şəbəkələrində əhatə edən SCADA dispetcher idarə etmə sistemi quraşdırılıb. Mərkəzin ərazisində elektromobillərin enerji ilə doldurulmaları üçün müvafiq qurğular yerləşdirilib. Bütün bunların nəticəsində kənar fiziki müdaxilələr və ətraf mühitin təsiri aradan qaldırılmış olur, ekoloji tələblər yerinə yetirilir. Daha sonra Şuşada Atatürk küçəsi lövhəsinin açılışı olub. Prezidentin Şuşa rayonunda xüsusi nümayəndəsi Aydın Kərimov dövlət başçısına küçədə aparılacaq bərpa yenidən qurma işləri, yaradılacaq ictimai iaşə obyektləri barədə məlumat verib. Prezident İlham Əliyev Qarabağ və Sadıqcan küçələrində görüləcək işlərlə də tanış olub. Qarabağ küçəsində yeni inşa olunacaq binaların təməli qoyulub. Bildirilib ki, 4 mərtəbədən və zirzəmi qatından ibarət binada yerləşəcək mənzillərdən 24-ü 2 otaqlı, 6-sı isə 3 otaqlıdır. Azərbaycan Prezidenti Molla Pənah Vaqif və Pənahəli Xan küçələrinin kəsişməsində lövhələrin açılışında da iştirak edib. Bildirilib ki, Molla Pənah Vaqif küçəsinin uzunluğu 2473 metr, eni isə yol yatağına uyğun olaraq 10-15 metr aralığında dəyişir. Cıdır düzündə isə dövlət başçısı Mir Möhsün Nəvvab Qarabağinin məzarını ziyarət edib. Xatırladaq ki, Ermənistan ordusu tərəfindən işğal dövründə Mir Möhsün Nəvvab Qarabağinin məzarı tamamilə dağıdılmışdı. Heydər Əliyev fondu bu ilin mart ayından ərazidə müvafiq işlərə başlayıb və qəbrüstü abidəni bərpa edib. Daha sonra Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva bərpa işlərindən sonra Mehmandarovların malikanə kompleksinin açılışında iştirak ediblər. Kompleks Heydər Əliyev fondu tərəfindən təmir olunub. Kompleksin dağılmış divarı bərpa edilib. Zədəli divarda bərkitmə işləri aparılıb. Sonda Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Şuşada xüsusi nümayəndəliyin inzibati binasının qarşısındakı meydanda olublar. Dövlət başçısına və birinci xanıma meydanda görüləcək işlər barədə məlumat verilib. Heydər Əliyev Fondu və Mədəniyyət Nazirliyinin təşkilatçılığı ilə Azərbaycanın Mədəniyyət Paytaxtı Şuşa şəhərində Xarı Bülbül Beynəlxalq Musiqi Festivalı start götürüb. Festival çərçivəsində Şuşanın müxtəlif məkanlarında konsert proqramları, tamaşalar, sərgilər və film nümayişləri təşkil olunur. Xarı Bülbül Festivalının başlanmasına sayılı dəqiqələr qalır. Artıq səhnə arxasında müxtəlif xalqları təmsil edən rəqqaslar, rəqqasələr və musiqiçilər son hazırlıq məşqlərini edirlər. Müzik
musiqi festivalı başlayır. Açılış konsertində festivalda iştirak edən türk dilli ölkələrin nümayəndələri təmsil elədikləri ölkənin, xalqın özünə məxsus kompozisiyalarını təqdim edirlər. İncəsənət ustalarının çıxışları da hər kəsin ürəyincə görünür. Əslində bu üçüncü festival deyil, Şuşa azad olandan sonra üçüncüdür. Amma hesablasaq 89-cu ildə bu 6-cıdır. Və mən çox şadam, xoşbaxtam ki, biz 69-cu ildə də böyük çətinliklə, amma burada Cıdır düzündə ilk Qarı Bülbül festivalini keçirdik və orada o vaxtı heç kəsin təsəvvürünə gətirmək mümkün deyildi ki, sonra nə olacaq, Şuşa işğal olacaq, biz 30 il bura gələ bilməyəcəyik və bizim üçün böyük hadisədir. Türk soylu olduqlarına görə hamısı çox doğmadır, hamısı çox gözəldir. Özbəkistanı çox bəyəndim və sonda bütün Türk dünyası solistlərinin birlikdə olan Qarabağ kompozisiyası, yəni möhtəşəm idi. Azərbaycan hər zamanki kimi, yəni və bütün yəni ümumiyyətlə bəyənmədiyimiz bir şey olmadı. Hamısı çox gözəl idi. Festival çərçivəsində türk dilli dövlətlərin milli mətbəxlərinin və özlərinə xas əl işlərinin sərgisi də maraqlı qarşılandı. Məmnuniyyət hissini həm yerli, həm də xarici qonaqlardan duya bildik. İndicə səbzəli plov yedim. Öz təamlarımız da dadlıdır. Sonra özbəklərin çörəklərinin dadına baxdım. Çox dadlıdır, ləzizdir, ləzzətlidir. Gözəl də hava var, quşlar da cəh-cəh vurur. Valla, Şuşaya bir dəfə gələn, deyir, yenə gəlim. O qədər gözəldir, havası. İlk dəfədir Azərbaycandayım. Sizin qonaqpərvərliyiniz çox xoşuma gəldi. Biz mütləq yenə də Azərbaycana qonaq gələcəyik. Özbəkistandan gəlmişik. Əsasən əl işləri ilə məşğuluq. Bu festivalla 100-ə yaxın əl işi gətirmişik. Hazırda Qazaxıstan stendinin qarşısındayıq. Əynimdə olan bu milli geyim isə Qazaxıstanın Çapan adlanan milli geyimidir. Stend barədə isə bizə daha ətraflı məlumatı İndira xanım verəcək. Здравствуйте! Поздравляю всех с праздником! Salam! Hamınızı bayram münasibəti ilə təbrik edirəm. Biz Qazaxıstanı, günəşli Türkistan şəhərini təmsil edirik. Burada əcdadlarımızın milli geyimlərini, yaşayış yerlərini, həmçinin əl işlərimizi və milli mətbəximizi sərgiləyirik. Sizin üzərinizdəki Qazaxıstan kişilərinin milli geyimi olan çapandır. Biz bura həm də ustalarımızın hazırladığı bu cür baş geyimlərini də gətirmişik. Festival çərçivəsində müxtəlif tamaşalar da səhnələşdirildi. Dərk etmişik ki, selə davamlı olsun. Belə qayın qədim olsun, gəlin olsun. Qeyd eləyək ki, Türksoy'a daxil olan ölkələr, regionun türk dilli ölkələri və xalqların yaradıcı kollektivlərinin iştirak elədiyi Qarı Bülbül Festivalı mayın 11-də öz işini başa vuracaq. Süleyman Həmidov, Zaur Ağamir, Xanlar Əlizadə, İTV Xəbər, Şuşa. Türkiyənin Qars şəhərində Azərbaycan və Türkiyə Silahlı Qüvvələrinin birgə iştirakı ilə Heydər Əliyev 2023 təlimi keçirilir. Təlimlər tək ürək, tək yumruq, Türkiyə Silahlı Qüvvələrimiz ilə Azərbaycan Silahlı Qüvvələr arasında Qarsda icra etdikləri Heydər Əliyev 2023 təlimi uğurla davam edir. İctimai Televiziya və Radio Yayımları Şirkəti Ümumili Lider Heydər Əliyevin 100 illiyinə əsr olmuş silsilə layihələrini davam etdirir. Artıq onlardan bəziləri ilə tamaşaçılar yaxından tanış olublar. Ulun dərin ictimai siyasi xadimlər, müxtəlif peşə sahibləri, ziyalılarla çoxsaylı təmaslarına dair ETV-nin hazırladığı çaqlar maraqla qarşılanıb. Bugün saat 20:40-da isə tamaşaçılar Ulu Öndər Heydər Əliyevin həyat və fəaliyyətinin müxtəlif dövrlərinə əsr olunmuş, müasir televiziya standartlarına uyğun çəkilmiş 3 hissəli Grassmeister Televiziya filminin Mittelspiel adlı ikinci hissəsi ilə tanış ola biləcəklər. Filmin üçüncü hissəsi isə mayın 10-da efirdə olacaq. İzləməyi unutmayın. Dünyada faşizm üzərində qələbənin qeyd edildiyi bir gündə ermənilərin azərbaycanlılara tutduğu divandan danışmaq istərdi. Çünki onlar da faşistlərdən geri qalmayaraq
Tuğda azərbaycanlı uşağı ürəyindən bıçaqlayaraq qətlə yetirdilər. Xocavənd rayonunun Tuğ kəndinin sakini Ramiz Cahangirov o günlərə qayıdaraq doğma yurdunda ermənilərin faşizmi xatırladan cinayətlərindən danışıb. Ermənilərin təhsil aldığı məktəbdə dərs deyən müəllim ona qarşı ermənilərin millətçiliyə köklənmiş nifrət dolu münasibətlərini hələ də unuda bilmir. Daha ətraflı əməkdaşımız Maya Sabir qızının süjetində. Üçüncü gəlişidir. Hər gəlişində sonuncu dəfə gəlirmiş kimi hiss edir. Kənddən çıxanda qara saçlı şux oğlan idim deyir. Müsahibimlə söhbət edərkən qeyd etdi ki, ermənilər Tuğda bir gecədə bütün evləri yandırdılar. Titrək səslə heç bir müqavimət göstərə bilmədiklərini əlavə etdi. Əziyyətlə tikdikləri evlərinin ərşə ucalan alovunu uzaqdan seyr edə bilmişdilər sadəcə. Ramiz dayının boya başa çatdığı ata ocağına yollanırıq. Yol boyu rastımıza çıxan evlərin tarixçəsini danışır sakinlərindən. Müharibə başlayanda ermənilərin öz qonşularına tutduğu divandan ürək ağrısı ilə söz açır. Baba mülkündən isə geriyə soyuq və səssiz daşlar qalıb. Bu həyətdə mənim qardaşımın toy olubdur. Bax, gözünüzlə gördüyünüz o yaşıl darvaza, dəmir darvaza. Bizim evin darvazasıdır. Bu görünən ev isə erməni evidir. Bizim evimizi yağmalayıb dağıdandan sonra darvazamızı çıxardıb aparıb özlərinin qapılarına, qoyublar özlərinə. Küçələrini gəzərkən müsahibim onu da vurğuladı ki, ermənilərin azərbaycanlılara qarşı düşmənçilik münasibəti işğaldan öncə də hiss olunurdu. Hətta uşaqlar arasında futbol oynayarkən belə. Həmişə bizə qarşı, azərbaycanlılara qarşı diskriminasiya olubdu. Azərbaycanlılara ikinci dərəcəli üzv kimi qəbul edirdilər, sıxışdırırlar imkan daxilində. Xüsusilə kənddə azərbaycanlılara və ermənilərə həyat yanı torpaq sahəsi ayrılanda azərbaycanlılara mümbit olmayan sarı torpaq olan yerlərdə həyat yerləri verir. Ramiz Cahangirov institutu bitirdikdən sonra 8 il müəllim işləyib. Qonşu erməni kəndi Ataqutda erməni şagirdlərinə Azərbaycan dilini tədris edib. Vaxtı ilə dərs dediyi məktəbin dağıdılmış binasını gəzərkən gözləri dolur. Erməni məktəbində dərs deyən yeganə azərbaycanlı müəllim kimi keçirdiyi çətin günləri xatırlayır. Doğrusu nə şagirdlər, nə məktəbin kollektivi, nə kənd əhalisi, nə valideynlər heç biri məni həvəslə qarşılamırlar. Sadəcə olaraq dövlətin qərarı idi, bu fən tədris edilməli idi, onda məcburən bu fənlə onlar oturub qulaq asırdılar. Yəni, maraq da göstərmirdilər. Xan kəndində pedagoji institut fəaliyyət göstərirdi. Pedagoji institutda həm Azərbaycan, həm də erməni sektoru vardı. Azərbaycan uşaqları qəbul imtihanına gedərkən onların qəbul imtihanında, imtihanlarında çətinliklə törədilirdi, suyunu çətinliklə yaradırdılar. Çalışırdılar ki, yaxşı qiymət almasınlar. Ramiz müəllimin tək arzusu var. Doğma kəndinə qayıtmaq, son nəfəsinə kimi Tuğ kəndində tarix dərsini tədris etmək. Maya Sabir qızı Qadir Əliyev, İTV Xəbər. Davam edirik. Rusiyanın Wagner silahlı qrupunun rəhbəri Yevgeni Prigojin vəd etdiyi videonu öz Telegram kanalında yayımlayıb. Bu arada Kiyevdə səfərdə olan Avropa Komissiyasının prezidenti Ursula von der Leyen Ukrayna prezidenti Volodimir Zelenski ilə birgə brifing keçirib. Brifing zamanı Zelenski Rusiyanın Ukraynaya hücumlarının sayının və aktivliyinin artmasına münasibət bildirib. Rusiyanın Wagner silahlı qrupunun rəhbəri Yevgeni Prigojin vəd etdiyi videonu yayımlayıb.
O bildirib ki, Wagner'da tələb olunan silahların yalnız 10% var. Prigojin açıqlayıb ki, Rusiya Müdafiə Nazirliyinin bölmələri Baxmutda 2 kilometr geri çəkilib. O həmçinin bəyan edib ki, mərmiləri Wagner muzlularına təhvil vermək əvəzinə istehsal edib ambarlarda saxlayırlar. Yayımladığı videoda Prigojin Rusiya Müdafiə Nazirliyini Fitnələr Nazirliyi adlandırıb. O, muzluların Baxmutu hələlik tərk etməyəcəyini də bəyan edib. Dünən bir döyüş əmri gəldi ki, orada açıq aydın qeyd edildi. Wagner döyüşçüləri mövqeylərini tərk etdikdə bu vətənə xəyanət kimi sayılacaq. Bu bizə müraciətdir. Əgər sursat yoxdursa, o zaman biz öz mövqeylərimizi qoyub sual verəcəyik ki, vətənə əslində kim xəyanət edir? Bu arada Kiyevdə səfərdə olan Avropa Komissiyasının prezidenti Ursula von der Leyen Ukrayna prezidenti Vladimir Zelenski ilə birgə brifing keçirib. Brifing zamanı Ukrayna dövlət başçısı qeyd edib ki, Rusiya qüvvələrinin Ukraynanın dinç şəhərlərinə qışda aktiv hücumlarından sonra hazırda vəziyyət bir qədər sabitləşib və raket zərbələrinin sayı azalıb. Avropa Komissiyasının prezidenti Ursula von der Leyen isə Avropa İttifaqının Ukrayna taxılı üçün koordinasiya platforması yaratdığını açıqlayıb. İndi bilavasitə prioritet taxıl transitinin Ukraynadan Avropa İttifaqına maneəsiz və mümkün qədər aşağı xərclə aparılmasını təmin etməkdir. Bu, müxtəlif maraqlı tərəflərin çox sıx əməkdaşlığını tələb edir. Ona görə də biz birgə koordinasiya platforması yaradacaq ki, bu həmrəylik qruplarını yenidən tam fəaliyyətə keçirək. Bu arada taxıl sazişinin müddətinin uzadılması üçün Türkiyə, Rusiya, Ukrayna və Birləşmiş Millətlər Təşkilatı arasında çox tərəfli danışıqlar mayın 10-11-də İstanbulda keçiriləcək. Moskvada Qızıl Meydanda 2-ci Dünya Müharibəsi zamanı faşizm üzərində qələbə qazanılmasının 78-ci il dönümü münasibətilə hərbi parad keçirilib. Rusiya prezidenti Vladimir Putin paraddakı çıxışında bildirib ki, Rusiyaya qarşı yenidən müharibə başlayıb, lakin ölkə öz təhlükəsizliyini təmin edəcək. Qeyd edim ki, 16 ildə ilk dəfədir ki, Moskvada keçirilən parad ağır texnikanın iştirakı olmadan təşkil edilib və yeganə T-34 muzey eksponatı olan tank tribunalar qarşısından keçib. Ukraynada apardığı müharibədən sonra Rusiya ikinci dəfədir ki, qələbə gününü qeyd edir. Moskvada Qızıl Meydanda faşizm üzərində qələbənin 78-ci il dönümü ilə əlaqədar parad təşkil olunur. Paradda Rusiya prezidenti Vladimir Putin Ukraynadakı müharibə haqqında danışarkən tarixi hadisələrdən müqayisələr gətirib. Hazırda sivilizasiya mühüm dönüş nöqtəsindədir. Vətənimizə qarşı yenidən müharibə başlayıb. Lakin biz beynəlxalq terrorizmi dəf etdik. Donbas sakinlərini qoruyacağıq. Təhlükəsizliyimizi təmin edəcəyik. O, qərb elitasının nasistlərin dünyaya hökmranlıq iddialarını nəyə gətirib çıxardığını unutmaqda günahlandırıb. Bəzi ölkələrdə sovet əskərlərinin xatirə abidələrinin sökülməsini cinayət adlandırıb. Paradda Rusiya prezidenti Vladimir Putinlə yanaşı Belarus, Qazaxıstan, Özbəkistan, Qırğızıstan, Tacikistan, Türkmənistan, Ermənistan rəhbərləri də iştirak ediblər. Paradda diqqət çəkən əsas məqamlardan biri isə Türkmənistan, Ermənistan və Qazaxıstan rəsmilərinin Georgi lentini taxmaması olub. Özbəkistan və Qırğızıstan prezidentləri isə öz ölkələrinin dövlət bayraqlarının lentləri ilə parada gəliblər. Məlumat üçün bildirək ki, 2014-cü ildə müqəddəs Georgi lenti Ukraynanın şərqində Rusiya yönlü fəallar rəmzinə çevrilib. Bu lent 2017-ci ildən Ukraynada qadağan olunub. Ukrayna tərəfi Ermənistan baş nazirinin paradda iştirakına münasibət bildirib. Xarici İşlər Nazirliyi bunu Ukraynaya qarşı dost olmayan addım adlandırıb. Paraddan sonra naməlum əsgər abidəsi önünə gedərkən Belarus prezidenti Aleksandr Lukaşenko digər qonaqlarla birlikdə gedə bilməyib. Buna görə də onu Rusiya prezidentinin mühafizəçisi elektromobillə aparmalı olub. Qeyd edək ki, bu ilki tədbir ciddi təhlükəsizlik tədbirləri şəraitində keçirilib. Yerli kütlə informasiya vasitələrinin məlumatına görə, ölkənin 24 şəhərində 9 may paradı ləğv olunub. Hərbi təyyarələr Qızıl Meydan üzərindən uçmayıb və daha az hərbi texnika nümayiş etdirilib. 16 ildə ilk dəfədir ki, Moskvada keçirilən parad ağır texnikanın iştirakı olmadan təşkil edilib. Bu barədə The Moscow Times qəzeti yazıb. Yeganə olaraq 2-ci Dünya müharibəsindən qalmış T-34 muzey eksponatı olan tank Qırmızı Meydandan tribunalar qarşısından keçib. Parad təxminən 45 dəqiqə davam edib. Açıq mənbə kəşfiyyatı analitiklərinin hesablamalarına görə, paradda nümayiş olunan texnikanın sayı 2021-ci ilə müqayisədə təxminən 4 dəfə azalıb. Bu il cəmi 51 adda hərbi texnika nümayiş etdirilib. 2021-ci ildə isə bu say 197 olub.
Türkiye'nin prezident ve parlament seçkilerinin cəmi bir neçə gün ayırır. Ölkə hüdudlarından kənarda səsvermə prosesi artıq bugün başa çatır. Səsvermə hüququ olan digər vətəndaşlara gəlincə isə onlar ölkə ərazisində yaradılan seçki məntəqələrində mayın 14-də tutaraq öz seçimini edəcək. Namizədlər isə bu müddətdə son təbliğat və təşviqat mitinglərini keçirir. Cumhurbaşqanımız mavi, kırmızı. Türkiye'de seçkilere sayılı günler kalmış, İstanbul'da prezidentliğe namizədlərin iki böyük mitingi keçirildi. Bir tərəfdə ölkədə mövcud olan iqtisadi çətinlikləri səbəb gətirən və iqtidara gəldikdə bütün problemləri həll edəcəyini söz verən Kemal Kılıçdaroğlu, digər tərəfdə isə bugünə qədər gördüyü işlərdən, davam edən layihələrdən danışan və hər səfərində də bitmiş yeni bir layihənin açılışını edən Rəcəb Tayyip Erdoğan. Hər iki miting insan izdihamı ilə də yadda qaldı. Prezident postu uğrunda 4 namizədin yarışmasına baxmayaraq, əsas mübarizə Hakim Ədalət və İnkişaf Partiyasından prezidentliyə namizədi Rəcəb Tayyip Erdoğanla müxalif Cumhuriyyət Xalq Partiyasının lideri Kemal Kılıçdaroğlu arasında gedir. İnsanlar meydanlara bakıyor. Tabii muhalefet de bu son düzlükte bir başarı elde etmeye çalışıyor. İkisinin meydan kalabalıklarına baktığımızda Erdoğan kat be kat üstün bir kalabalığı buraya getirdiğini görüyoruz. Bu da dip dalgası olarak Anadolu'ya insanlara yansıyacak. Çünkü insanlar İstanbul'a bakıyor. İstanbul'da hava nasıl, İstanbul'da miting nasıl diye. Seçki kampanyası müddetinde namizədlər iqtisadi problemleri de göz ardı etmedi. Her bir namizəd vətəndaşları narahat eden iqtisadi problemlerin həlliyle bağlı seçicilere öz vədlərini verir. Millet İttifakı ekonomiyle ilgili sloganlar geliştirmiş. Ekonominin çok kötü olduğunu, dar gelirli ve orta sınıfın çok sıkıntı çektiğini vurguluyorlar. Sayın Kılıçdaroğlu da oradan ürettiği vaatlerini söylüyor. Bu tarafa gelirsek, yani Cumhur İttifakı ve Sayın Erdoğan'ın yine ekonomi temelli söylemleri var. Orada da ekonomide aslında nereden nereye gelindiği. Ekspertlerin fikrince namizədlərin media ve sosyal platformalarda çıkışları da seçkinin nəticələrinə birbaşa təsir edən amillərdəndir. Keçən günlərdə Cumhuriyyət Xalq Partiyasının lideri Kemal Kılıçdaroğlu'nun təqdim etdiyi İpək Yolu layihəsi də cəmiyyətdə bir mənalı qarşılanmayıb. Türkiye, İran üzerinden bir İpək Yolu hikayesi var. Sayın Kılıçdaroğlu'nun ortaya açtığı bir harita var. Bence son derece yanlış bir haritaydı ve politikaydı. Çünkü Türkiye, Azerbaycan üzerinden Türk dünyasıyla ve Çin'e uzanan ticaret yoluyla ilgili bir iddia ortaya koydu. Dolayısıyla Sayın Kılıçdaroğlu'nun Cumhuriyet Halk Partisi olarak onun yerine İran üzerinden bir ana ulaşım aksını proje olarak lanse etmesi de yanlış oldu diye düşünüyorum. Söz ve emel karşıdurmasının galibini yine de vətəndaş 14 may sandık başında müəyyən edəcək. Ramin Hüseynov, Səma Hüseynova, İctimai Televiziya İstanbul. Paytaxta xüsusi gözəlliyi verən onun tarixi binalarıdır, ama onlar baxımsız qalıb. Aqibəti bəlli olmayanda tarixi də unudulmuş olur. Belə tikirlərdən biri keçmiş 4 saylı xəstəxananın binasıdır. Şəhərin mərkəzində yerləşən gözəl arxitektur elementləri olan bu bina yəqin ki çoxunuzun diqqətini çəkir. İllər əvvəl bağlanan bina bir zaman xəstələrin şəfa mərkəzi kimi fəaliyyət göstərirdi. İndi isə öz halına yanan yoxdur. İllərin sınağından keçən hələ də öz cazibədarlığını, gözəlliyini qoruyub saxlaya bilmiş memarlıq nümunəsi. Bura el arasında kəndçi xəstəxanası kimi tanınan keçmiş 4 saylı xəstəxananın binasıdır. 10 ilə yaxındır ki, qapıları bağlıdır. Toz torpaq basmış, sınıq şüşələr baxımsızlığından xəbər verir. Binanın fasadındakı tarixdən onun 20-ci əsrin əvvəllərinə aid olduğu görünür. Bu xəstəxanada işləyən yaxşı alimlər, həkimlərlə şəxsən tanışdığım da olub. Mənə elə gəlir ki, zəlzələdən sonra bu binada nəsə baş verdi, qəza nöqtəyi nəzərinə, ona görə dayandı onun işlədilməyə istismarı. Bina yaxşı binadır, tarixi binadır. Yəni bu binanın dəyəri böyükdür. Rayonlardan da gəlirdilər, Bakıdan da gəlirdilər, çox gözəl fəaliyyət göstərirdi. Birdən dayandırıldı fəaliyyəti, biz özümüz də heç bilmədik nəyə görə. Dedilər sökəcəklər, nəyəcəklər, belə də qaldı elə. Binanın aqibətinin necə olacağı ilə bağlı müvafiq qurumlara sual ünvanladıq. Səhiyyə Nazirliyindən bildirildi ki, bina artıq onların deyil, Əmlak Komitəsinin balansındadır.
Komitədən şifahi olaraq bildirildi ki, sözü gedən bina ölkə əhəmiyyətli tarixi memarlıq abidəsidir və qanunla bu cür abidələrin özəlləşdirilməsi qadağandır. Ümid edək ki, bina gələcəkdə hansı sahədə istifadə olunacağından asılı olmayaraq memarlıq üslubuna xələl gətirilmədən bərpa olunacaq. Elmira Səfəddinqızı, Nizami Qurbanov, İTV Xəbər. Zaqatala ərazisindən bir neçə iri dağ çayı axır. Onlardan da ən uzunu Muxaq. Müasir adı ilə desə, Böyük çaydır. Çayda baş verən daşqınlar üzərində inşa edilən körpünün beton dayaqlarını artıq yub aparıb. Son vəziyyətlə elə sürətlə tanış olacaq. Ötən ilin yazından başlayan daşqınlar Böyük çayın üzərindəki körpünün iki beton dayağını yuyub aparıb. Hətta körpünün bünövrəsi belə görünür. Sakinlər deyir ki, dəfələrlə aidiyyatı qurumlara müraciət etsələr də onları nə eşidən var, nə də dinləyən. Körpü 15-17 il qabağa istifadəyə verilib. Düzü-düz yaxşı da körpü idi, yaxşı da yol çəkilib. Bir neçə il bundan qabağa aşağıki yolun dağıldığına görə, İri tonlarca, 40-50 tonluq Türkiyədən gələn maşınların buradan keçməyin mənəyindən bu körpü qəzalı vəziyyətə düşübdür. Hətta bunun dayaqlarının aşağısı betonlaşma zəif olduğu üçün müəyyən hissələri üzə çıxıb qəzalı vəziyyət. Sakinlərin sözlərinə görə çay körpüyə çatan yerdə xeyli daralır ki, bu da suyun daha da çoxalmasına və beton dayaqların dibinin yuyulmasına şərait yaradır. Digər tərəfdən Yevlax-Zaqatala-Gürcüstan magistralı bərbad vəziyyətdə olduğundan əksər yük maşınlarının bu yoldan istifadə etməsi qəza riskini bir qədər də artırır. Əslində baxanda bunun altı bir 3 metr, 4 metr dərində olmalıdır. Altına yalnızsa təhlükə daha geniş şəkildə hiss olunur. Fikir verirsinizmi? Bunu özünə daşlar, iri çay daşları qoyublar. Bu elə olmalı deyil. Seçilmiş inşaat materialı, şebbin, biz belə deyirlər, çınqıl, keyfiyyətli, yüksək keyfiyyətli sementin olmalıdır və dərimdə. Belə olsa bu körpü, deməli, qəzalı vəziyyətdən çıxa bilər. Məsələ ilə bağlı Avtomobil Yolları Dövlət Agentliyinə müraciət etdik. Qurumdan şifahi olaraq bildirdilər ki, qeyd olunan körpüdə hər hansı təhlükə yoxdur. Vətəndaşlar rahatlıqla istifadə edə bilər. Həmin körpünün dayaqlarının 18 metr dərinliyi var və dəmir beton suvaylar üzərində inşa olunub. Xatırladaq ki, uzunluğu 156 metr olan 8 aşırımlı körpü illər əvvəl zəlzələ nəticəsində qəzalı vəziyyətə düşüb və o vaxt nəqliyyatın hərəkətinə qadağa qoyulan körpüdə təmir işləri aparılıb. Rasim İslamov, Bəxtiyar Atayev, Aysən Ələkbərova, İTV Xəbər, Zaqatala. Azərkosmos tərəfindən artıq uğurla sınaqdan keçirilən Starlink peyk internet xidmətləri artıq dənizdə, quruda, dəniz yollarında, dəmir yollarında və digər nəqliyyat xətlərində, ucqar ərazilərdə bir sözlə internet əhatəsi zəif məkanlarda da istifadə olunacaq. Bu barədə Azərkosmosun İdarə Heyətinin sədri Saməddin Əsədov məlumat verib. Gələcəkdə fövqəladə hallar zamanı dayanıqlı rabitənin təmin olunması üçün peyk internet xidmətlərinin böyük əhəmiyyəti vardır. Eyni zamanda peyk internet xidmətlərinin göstərilməsi, ölkəmizdə yeni texnologiyaların yaradılması və internetə çıxış imkanlarımızın artılmasına da müsbət təsir göstərəcəkdir. Starlink region üçün nə vəd edir? Starlink bölgəyə çatdırılması çətin olan, çətin olmaqla yanaşı çox bahalı bağlantını gətirəcək. Beləliklə, indi ölkədə hər kəs çox yüksək sürətli internetə çıxış əldə edə bilər və biz bunu Azərbaycan xalqına çatdırmağı səbirsizliklə gözləyirik. Bugün Ukrayna və Böyük Britaniyanın birgə təşkilatçılığı ilə Liverpool şəhərində Avroviziya 2023 beynəlxalq mahnı müsabiqəsinin birinci yarım finalı keçiriləcək. Azərbaycan təmsilçiləri Tural və Turan qardaşları birinci yarım finalda 12-ci sırada səhnəyə çıxacaqlar. Əməkdaşımız Zeynəb Fərəczadə indi bizə hazırlıq prosesi barədə ən son məlumatları çatdıracaq. Liverpool şəhərində keçirən Avroviziya mahnı müsabiqəsinin birinci yarım finalı bugün keçirilir və mahnı müsabiqəsinin başlamağına sayılı saatlar qalıb. Belə gördüyünüz kimi də fondan hazırlıq prosesi gedir. İştirakçılar özlərini sərgə səhmana salırlar, son məşqlərini edirlər və bir neçə saatdan sonra onlar çıxış edəcəklər. Təşəkkürlər Zeynəb, həm sizə, həm təmsilçilərimizə uğurlar arzu edirik. Və salam mənim sizə bu saatlıq və elə bu günlüyü də çatdıracaqlarım. Bu qədər studiyada Ramiz İdrisoğlu idi. Görüşmək ümidi ilə. Sağ olun.